Keçmiş MT-nin idarə rəisi Akif Çovdarovun əmlakları yenidən müsadirə edilib. Qafqaz İnfonun əldə etdiyi məlumata görə bu barədə Bakı Apellyasiya Məhkəməsi qərar qəbul edib. Hakim Mirzəli Abbasovun sədrlik etdiyi hakimlər heyəti eyni məhkəmənin qəbul etdiyi əvvəlki qərarı ləğv edib. Yeni qərara əsasən Çovdarovun 8-ci kilometr bazarı da daxil olmaqla 30 milyonluq əmlakı dövlət nəfinə müsadirə edilib. Xatırladaq ki, Akif Çovdarov 2017-ci il Bakı Hərbi Məhkəməsinin hökmü ilə 12 il müddətinə azadlıqdan məhrum edilib. Hökmə əsasən onun 30 milyon manatlıq əmlakı müsadirə edilib. General rütbəsindən məhrum edilməsi üçün prezidentə təqdimat göndərilib. Dövlət başçısının sərəncamı ilə Çovdarov general rütbəsindən məhrum olunaraq əsgər rütbəsinə endirilib. 2020-ci ildə imzalanmış əfsərəncamı ilə Akif Çovdarov azadlığa buraxılıb. Bundan sonra ex-general müsadirə edilmiş əmlaklarını geri qaytarmaq üçün mübarizəyə başlayıb. 2022-ci ilin dekabrında Bakı Apellyasiya Məhkəməsi onun 30 milyon manatlıq əmlakının müsadirədən azad olunaraq sahiblərinə qaytarılması barədə qərar qəbul edib. Lakin bir müddət sonra Ali Məhkəmə prokurorun protesti əsasında həmin qərarı ləğv edib. İşi yenidən araşdırılması üçün Apellyasiya Məhkəməsinə qaytarıb.